İsmailoğluda ağır yol qəzası baş verib, 6 nəfər xəsarət alıb. Xəsarət alanların 5 nəfəri Hindistan vətəndaşlarıdır. Hadisə rayonun Tircan kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Mercedes Vito markalı mikroavtobusun sürücüsü 1987-ci il təvəllüdlü Şirinov Rəsul Mübariz oğlu Həmin yolda hərəkətli olarkən gecə saatları olduğundan yol nişanlarına və sürət həddinə məhəl qoymayıb. Nəticədə avtomobil yoldan çıxaraq aşır. Hadisə nəticəsində avtomobildə olan sərnişinlər 5 nəfər Hindistan vətəndaşı: 1999-cu il təvəllüdlü Narish Govda, 1998-ci il təvəllüdlü Kishore Ranjan, 2000-ci il təvəllüdlü Naqe Subramanya, 1997-ci il təvəllüdlü Balena Halla Hiranyan, 2000-ci il təvəllüdlü Mysore Basavaraju və bir Azərbaycan vətəndaşı 1987-ci il təvəllüdlü Şirinov Rəsul Mübariz oğlu ağır dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar dərhal İsmailı rayon mərkəzi xəstəxanasına aparılıb və həkim nəzarətinə götürülüb. Onlardan ikisinin vəziyyətinin ağır olduğu bildirilir. Hazırda rayonun hüquq mühafizə orqanı əməkdaşları hadisə yerinə cəlb olunublar. Faktla bağlı araşdırma aparılır. 23 noyabr 2023 tarixində axşam illər dənində İsmailın mərkəzi xəstəxanasına 6 nəfər kasar atal, müşqasta gətirilmişdir. Kişi cinslidir. Bunlardan bir nəfər Azərbaycanın, digər nəfər beş nəfər isə Hindistan vətandaşıdır. Bu xəstələrdən bir nəfər olduqca ağırdır. Lazım olan tibbi yardım göstərilir. Digər beş xəstəyə lazım olan tibbi yardımlar göstərərək xəstəxana şəraitində yardımları davam etdirilir. Hal-hazırda xəstənin bilin vəziyyəti ağır olaraq bilmədir. Digəri ortağıdır. İsmail, Rafik Həsənov, Elçin Məlikov, Fidan Məddətova, GünTV